Salam, hörmətli izləyicilər. Deməli, 2002-ci il Bakı birinci qrup variant A inkişaf dinamikasından riyaziyyatdan testlər həll edirik. Variant A-nı mənə həll edilən, B-yə də baxıb özünüz həll edəsiniz. Blok hazırlaşanlar diqqətli olsun. Deməli, belə bir inteqral verib, deyir hesablayın. Biz bu ikisini gəlin sadələşdirək. Yazıram, x-in kubu plus x kvadrat plus x plus 1. Burada ortaq vuruq, bu ikisində nədir? X kvadrat. Çölə çıxardan qalır x plus 1 plus x plus 1. Təzdən x plus 1-i çölə çıxarsa, qalacaq x plus 1, bir də x kvadrat plus 1. Bölə, bunun arxasını, bu hissəsini yazıram x plus 1-ə. X plus 1 rəc edir, qalır x kvadrat plus 1. İndiyənə kimi biz sadələşdiririk. Birinci ad. İkinci də inteqralın sərhədlərini 0-dan 2-yə yazırıq. Yazıram x kvadrat plus 1. X kvadratının inteqralı necə olur? X-in 2 üzərinə 1 gəlib, bölük 2 üstə gələk 1-ə, yəni 3-ə, plus 1-in də inteqralı x-dir. Gözləmə 0-dan 2-yə. Bir dəfə x-in yerinə 2 qoyuruq, yazıram 3-də 2-nin kubu üstə gələk 2. Çıxaq, bura hər birinə 0 qoyanda 0 eləyir, deyən elə 0 yazıram. Bu deyir 3-də 2-nin kubu 8 plus 2. 3-də 8 üstə gələk 3 dəfə 2-nin 6 elədir. 3-də 14. Cavabımız nədir? 3-də 14. Növbəli sual. Eyni həddin düstürü bu olan arzının neçə həddi tam ədəddir? Bunu bu şəkildə yazırıq. AN bərabərdir N bölək N. Çıxaq 12 bölək N. N-lər gedir. Qalır 1, çıxaq 12 bölək N. Burada da 12-nin bölənləri neçədir? 1, 2, 3, 4, 6. Bir də neçə? 12-nin özü neçədən oldu? 6 dənə. Əslində, mənfilər də ödəyir. Mənfi 1, mənfi 2. Sadəcə olaraq biz bilirik ki, silsilədə ayağı mənfi ola bilməz. Yəni, indeksi mənfi ola bilməz. Ona görə mənfilər götürürüm. Cavab 12 olur. Üzr istəyirəm. Cavab 6 olur. Növbəti sual. Bu tənli həllin. Deməli, burada yazırıq. Kosinus x plus 2 pi neçə dərəcə deməkdir? 360 bərabərdir mənfi 1-ə. Kosinus 270-dən ümumiyyətlə, bütün hamısı 90 dərəcədən 270-də qorxurlar, ad familiyalarını dəyişirlər. Yəni, burada 270 olsa, bu sinus olacaqdı. İndi 360-dən 180-də əli cibində çölə çıxır, heç kim onu işini eləmir, olur belə. Kosinus x bərabərdir mənfi 1. Bunu da yadda saxlamaq lazımdır ki, x bərabərdir, xüsusi hallar pi plus 2 pi n şəklində olacaq. Növbəti, bu funksiyanın ekstremum nöqtələri deyəndə, yəni 3x minus 12, bunun daxilindəkini 0-a bərabər edirik. 3x bərabərdir 12-yə, x də bərabərdir nəyə? 4-ə, cavabımız 4-dür. Növbəti sual, bu bərabərsizliyin ən böyük tam ədədi tapıq. Ödəyən, deməli, bunu bu şəkildə həll eləmək olar. X plus 15 bölək x kvadrat plus 9, çıxaq 1 böyükdür 0, ortaq məxrəz eləyib, sonra yuxarında 0-a bərabər eləyib, aşağı bərabər deyil 0, həll eləyib tapmaq olar. Prosto çox vaxt getməsin deyən məsələyə görərdim ki, elə cavablardan böyükdən başlayıb istifadə eləyək edək. Bir dəfə 4 qoyuram x-lərin yerinə, 4-ün üstünə 15 gəndə eləyir 19, bölək 4-ün 16 üstünə 9 gəndə 25. 25-də 19 birdən böyükdür mü? Xeyr, ödəmədi. Bundan sonra böyük hansıdır? 3-ü qoyuram, 3 üstə gələk 15. Eləyir 18 bölə 3-ün kvadratı 9, üstə gələk 9. 18 bölə 18 böyükdür mü birdən? Xeyr, bu da ödəmədi. Ondan sonra böyük 2-dir, 2 qoyuram, yazıram 2 plus 15 bölə 2-nin kvadratı plus 9. 2-nin kvadratı 4, üstünə 9 gələndə eləyir 13, yuxarıda eləyir 17. 17 bölə 13 böyükdür mü birdən? Bəli, deməli cavab nədir burada? Dəbəndir. Növbəti sual, kürənin səhətin sahəsi 36 pi-dir. Kürənin səhətin sahəsi düsturu 4 pi r kvadrat bərabərdir 36 pi-yə. Buradan pi-lər getdi. 4 r kvadrat bərabərdir 36. R kvadrat bərabərdir 36-nın 4-ə böləndə 9. R-də bərabərdir nəyə? 3-ə. Radius 3 tapdıq. Təzim deyək, kürənin həzmi. Kürənin həzmi düsturu 3-də 4 pi r kubudur. Yazıram. 3-də 4 pi, R-in də yerinə 3 qoyuram. 3-ün kubu. 3-ün kubu 27, 3-ə bölən 9 olur. 4 pi vuraq 9. Cavabımız nə eləyəcək? 36 pi. Növbəti sual bu şəkildə AB və CD bərabərdir və SAOB
AOB, yəni bu hissənin sahəsi 10-dur. Bəs BOD nəsə? Bunu belə birləşdirsək, paralelogramdır, nə romb da alına bilər. Düzdürmü? AB ilə CD paraleldir və bir-birinə bərabərdir. Biz bilirik ki, romda, paralelogramda burada diaqonallar sahəni 4 dənə bərabər hissəyə bölünür. Əgər AOB bu hissəsi 10-dursa, bunun hər biri 10 olacaq. Hər biri 10. Bizə deyir SBOD, yəni bura nəsədir? Bura 1 dənə olduğuna görə pizzanın 1 dilimi nəsə olacaq? 10. Növbəti sual. Burada nə qayırıq? 2 vuraq. Bu hissədə ortaq nədir? XY. XY-i mərtəzə xaricinə çıxardanda qalır belə. X minus Y bərabərdir X plus 5Y-ə. Düzdürmü? Və buradakı XY-in yerinə mənfi 1 qoyanda, mənfi 1 2-yə vuranda olur belə. Mənfi 2 vuraq X minus Y bərabərdir X plus 5Y-ə. Buranı vurub açsaq, mənfi 2X plus 2Y bərabərdir X plus 5Y. X-ləri arazımız bu tayına keçsək, mənfi 3X bərabərdir Y-lər də o taya 3Y-ə. İxtisar getdi, X-imiz mənfi Y-dir. Yuxarıdan da XY bərabərdir mənfi 1-dən. X-in yerinə mənfi Y qoyaq. Mənfi Y vuraq Y bərabərdir mənfi 1. Mənfilər hər tərəfdən gedir. Y kvadrat 1. Y də bərabər nəyə? Plus, minus 1-ə. Burada da deyirik ki, Y, X, Y-in əksidir. Yəni, X-də nə olacaq? Elə o da plus, minus 1 olacaq. Burada da deyir X kvadrat plus Y kvadrat cəmini tap. Elə mənfi 1 götürsək də, 1 götürsək də hər birinin kvadratı neçə eləyəcək? 1 plus 1, yəni 2. Növbəti sual. Şəkilə əsasən XY parçalarının uzunluqlarını tapın. Deməli, qaydamız var. Burada bir H olsun, bura M olsun, bura N olsun. Qayda belədir. H kvadrat bərabərdir. Bu hissə vuraq, bu hissə. M vuraq, N. Yəni, burada birinci buranı tapırıq. Y-in kvadratı bərabərdir. 1 vuraq, 4. Yazıram. Y kvadrat bərabərdir. 1 vuraq, 4. Y kvadrat bərabərdir. 4. Y bərabərdir nəyə? 2-yə. Y-imizi nə tapdıq? 2. Yəni, gətirib bura 2 yazıram. Sonra görəmə burada, bu hissədə, diqqətli olun, bu hissədə bir dənə düz bucaqlı 3 bucağı yaranır. Yəni, burası düz bucaqdır. Buranı biz bəyək 2 tapdıq. Düzdürmü? Bunun kvadratını üçün, bu hipotenuz olduğuna görə, Z-in kvadratı bərabərdir. 2-nin kvadratı üstə gələk 4-ün kvadratı. Z kvadrat bərabərdir. 4, 16, 20-yə. Z də bərabər hər tərəfdən kökə alsam 2, kök 5. Z-i də tapdıq mı? Sonra isə bizə bura lazım. Buranı bəyəxlərini isə tapdıq. 2. Düzdür mü? 2. Burada 1-dir. Yenə düz bucaqlı üst bucaq deyəm. Buranı tapmaq üçün x-in kvadrat bərabərdir. 2-nin kvadratının üzərinə buranı 1 verib deyən hökumət 1-in kvadratını gəlirik. X kvadrat bərabər 4 plus 1, yəni 5. X də bərabər nəyə? Kök 5-ə. X-imiz budur, Y-imiz budur, Z-imiz də budur. Buna uyğun cavabı tapırıq, qaralayırıq, gedir. Növbəti suala keçirik. Bunları deyir, müqayisə eləyin. A bərabərdir 5-də 1 yazıram. B bərabərdir dövrdə, yəni 9-da 2. C də bərabərdir. Bunların sayı qədər 9 yazılır, 99-da 15-ə. Bunda hər birini ixtisar eləsəm 3-ə, 33-də 5 qalır. Bunun ən gözəl yolu aşağının ortaq məxrəz eləməkdənsə, yuxarılarda baləcə rəqəm var deyən, yuxarını eyni ortaq məxrəz eləm, 10-a gətirəm. 10, onu buradakı 1-ə böləndə 1, 5-ə vuranda 50. 10, 2-yə böldüm 5, 5-i 9-a vurdum 45. 10, 5-ə böldüm 2, 2-ni 33-ə vurdum 66. Biz bilirik ki, kəsrin xassələrindən biri də budur ki, kəsrin sürəti böyükdürsə, sürətlər bərabərsə, məxrəzi böyük olan kiçikdir. Məxrəzi böyük olan, deməli, bu ən kiçikdir. Deməli, belə olur. B böyükdür A-dan, o da böyükdür C-dən. B böyükdür, onu uyğun haradadır. B böyükdür A-dan, o da böyükdür C-dən. Bu funksiyanın böhran nöqtəsini tapın. Böhran nöqtəni tapmaq üçün biz bildik ki, törəməni tapıb sıfıra bərabər eləmək lazımdır. Yəni, törəməni tapıb sıfıra bərabər. X bölək 2-nin törəməsi 2-də 1x, kosinusun törəməsi mənfi sinus x. Bərabərdir 0. Sinus x-i sağa keçsə, sinus x bərabərdir 2-də 1 olar. Və x bərabərdir mənfi 1 üstü k arq sinus a, yəni 2-də 1, plus pi k olur. Bu arqların hamısı plus pi k olur. Bir dənə kosinus dəliqanlı deyən, onda plus 2 pi k olur. Yəni da saxlayın. X də bərabərdir mənfi 1 üstü k arq sinus sual verir ki, ayqa sinus neçə dərəcədə 2-də 1-dir. Biz də bilirik sinus 30 dərəcə, yəni pi bölü 6-dır.
plus pika. Bu şəkildə olan cavabı tapıqaralayırıq gedir. Növbəti sual. Limit hesablayın. Deməli, bunun iki üsullarını həll edə bilərik. Birinci, x yaxınlaşır sonsuzluğa. Bunun hər birini x-ə bölə bilərik. 1 bölə x. 2000 1x bölə x. Üstə gələk 1 bölə x. İxtisar gedir. Qalır. 2001. 1-i x-in yerinə sonsuzluq qoysaq, 1-i sonsuzluğa böləndə elə 0 olur. Bölək 2001 üstə gələk 0. Buradan da görürük ki, elə 2001 qalır. 2001 ilə 2001 gedirinə qalır 1. O bir üsulda L'Hopital qaydası. 2001 x çax 1-ində yuxarıdan törəməsini tap. 2001 x üstə gələk 1-ində aşağıdan törəməsini tap. 2001 x-in törəməsi nə eləyir? 2001 çıxaq, 1-in sabit edən törəməsi 0, bölək. 2001 x-in törəməsi yenə 2001, üstə gələk 0. Yenə hər şey gedir. Cavabımız nə eləyəcək? 1. Növbəti sual, logaritma x. Üstə gələk, logaritma 9 əsasından y bərabərdir. 2,5. Bunu da yenə deyirəm, cavab yolunda getmək olar. Həlli yolu da var. Tərəf-tərəfə toplayıb, vurub, həll eləmək olar. Cavab yolunda neçənin üstünə neçə gəlsə 2,5 olur. Deyirəm, yəqin ki, bura 2-dir. Burada, məsəl üçün, 0,5 olur. Buranın 2 olması üçün x neçə olmalıdır? 9. Buranın da 0,5 olması üçün x neçə olmalıdır? Bunu 3-ün kvadrat yazıb. Bunda 3. 3-dür, 1 yazaq. 3 olmalıdır. Y-imiz də 3 olmalıdır. X-imiz 9, y-imiz 3-ü də 9-a vuranda nə eləyir? 27. Yoxlasaq. Logaritma 3 əsasdan x-in yerinə 9, üstə gələk logaritm 9 əsasdan y-in də yerinə 3. Bu deyir, 3-ün kvadratı yazsaq, logaritm 3 əsasdan 3-ün kvadratı, plus logaritm 3-ün kvadratı əsasdan 3, üstü 1. Bu 2 belə-belə qarşıya gəlir, bu da 1 bölə 2 şəklində qarşıya düşür, olur belə 2 plus, onlar yoxa çıxır 1 bölə 2, o da nə eləyir? 2,5. 50 yolunda fişəşi taparsa, 50 yolunu tapanmarsanız, mən bu videonu, yəni başqa videoda həll edirəm, problemdir. Yəni, həll yolu da yenə tərəf-tərəfə toplamaq da olar. Bu yolu başa düşdürsə, gəlin həll yolunda gedək bunu. Bunu silirəm. Həll yolunda tərəf-tərəfə toplayaq, görək başımıza nəyə gəlir. Logaritm 3 əsasdan y üstə gələk, bundan bunu toplayıram. Logaritm 3 əsasdan y üstə gələk. Logaritm 9 əsasdan x üstə gələk. Logaritm 9 əsasdan y. Bərabərdir. 2-nin üstünə 2,5 gələk. 4,5. Burada əsaslar eyni olanda 3 əsasdan x, y. Üstə gələk logaritm 9 əsasdan x, y. Bərabərdir nəyə? 4,5-ə. Bunda 3-ün kvadratı, buradakını 9 əsasdan 3-ün kvadratı yazıram. Bura 1-dir. Olur belə. Logaritm 3 əsasdan x, y. Üstə gələk. 3-ün kvadratı burada 1 bölə 2, logaritm 3 əsasdan x bərabərdir 4,5-ə. Təzən logaritm arxasını buradan yazaq. Logaritm 3 əsasdan x-i mərtəzi xaricdən çıxarsaq, 3 əsasdan x-i qiriqi qalacaq belə 1 plus 2-də 1 bərabərdir nəyə? 4,5-ə. Logaritm 3 əsasdan x-i qiriq bərabərdir. 2 dəfə 1-im 4,5-i bölməliyəm 1,5-ə. İxtisar gedir. Olur logaritm 3 əsasdan x-i qiriq bərabər 45,5-ə bölən nə eləyir? 3. X-i qiriq də bərabərdir. 3 belə-belə-belə gəlir. 3-ü çiyinə alır, qaldır, olur. 3-ün kubu da nə eləyir? 27. Bu da bunun həll yolu. Ən gözəli və yaxşı kimi rəqəm qoymaqdır yerinə. Kvadratın perimetri 24 cm-dir. Onun xaricinə çevirəcək. Kvadrat çevirə və onun daxilinə dən kvadrat çəkək bu şəkildə. Kvadratın 4 tərəf bərabər olduğuna görə yazıram 4-ə bərabərdir 24. A da bərabərdir nəyə? 6-ə. Yəni, kvadratın tərəfləri 6-dır. Düzdürmü? Və eyni zamanda bilir ki, kvadratın xaricinə çevirə çəkilərsə, kvadratın diaqonalı həmən çevirənin diametridir. Bizə də düzbüzə bərabər, yanlı düzbüzə alış bizaq yaranır. Qayda var. A, bu hissə olur A kök 2, yəni 6 kök 2. Yəni, biz diametri 6 kök 2 tapdıq. Radius isə diametrin nəyidir? Yarısıdır. Yəni, 6 kök 2-ni böl 2-yə.
O da neçə eləyəcək? 3 kök 2. Növbəti sual. 11-ci sinifdə 30 oğlan oxuyur. Belə yazaq. Bura oğlan olsun. Oğlan yazaq. Bura qız yazaq. 30 oğlan var. Oğlanların 20-si və qızların 40% dərnəklərə gedir. Qızlar da x olsun da. Ümumi sinifdə nədir? 30 plus x. Oğlanların 20-si yazıram 20. Üstə gələk. Qızların isə 40%. Yəni, x vuraq 40%-ı dərnəklərlə məşğul olur. Qəşək. Sinifin 60% dərnəklərə gedir. Sinif üçün budur. Sinif üçün 30 plus x-in 60%. Yəni, 60-a vurmalıyıq. Sıfırları aparaq, hər tərəfi 10-a vuraq. Bərabərliyin sağında 10-a vursaq, solunda olacaq belə 200. Üstəcələk, bura 10-lar gedir 4x bərabərdir. Buranı 10-a vuranda, bundan bu gedir 6, 6-ın da mötəzi xaricinə vuranda eləyir 180 plus 6x. İndi sizə necə rahatlıq eləyərsiniz? X arazın bu tayına keçəndə 6x-dən 4x çıxanda qalır 2x. 200-dən də 180 çıxanda 20. X-imiz də nə elədi? 10. Deyir ki, dənəklərdən məşğul olduğunu bilərək şagirdlərin ümumi sayı. Qız 10 oldu, oğlan da 30 oldu. 30-un da üstünə 10 gəldi. Cavabımız neçə eləyəcək? 40. Əsas burada bu hissəni qurmaqdır. Bu hissəni qura bildiksə, arxasını özümüz eləyə bilərsiniz. Yolun 60% getdikdən sonra hansı səs qaldı? 100%-dən 60-ı çıxırıq. 40% qaldı. Düzdür? 40% onluq kəsirə çevirmək üçün 100-ə bölürəm. Sıfırlar gedir, 2-yə də ixtisar eləm, qalır 5-də 2. Cavabımız nədir? 5-də 2. Növbəti sual. İntervalların hansına daxildir? Kök 18-i yazıram belə. 9 vuraq 2. Üstə gələk 2 kök 2. Bölək 2 kök 2. Buradan da 9-dan çölə 3 sıxır olur belə. 3 kök 2. Üzərinə gəlir 2 kök 2. Bölək 2 kök 2. Bu deyilir 5 kök 2. Bölək 2 kök 2. Kök 2-lər gedir. 5-i də 2-yə böləndə nə eləyir? 2 tam 10-da 5. 2 tam 10-da 5 hansı aralıqdadır? 2 və 3-ün arasıdır. Bu funksiyanın təyin oblasını tap. Biz bilirik ki, kökün 6 böyük bərabər nə olur? 0 olur. Bunu da yazıram belə 2x. Bunu sağ tərəfə keçirirəm. Böyük bərabərdir 3 üstü x-ə. Hər tərəfi 2 üstü x-ə bölürük. Üstü bərabərsizlikdən bilirik. İxtisar gedir. Qalır belə 1. Böyük bərabərdir 3 belə 2 üstü x-dən. Həmən bu 1-i arxasını buradan yazıram. Belə yaza bilərik. 2-də 3 üstü 0 böyük bərabərdir 2-də 3 üstü x-dən. 1-dən böyük olduğuna görə bunları atıb işarəni də dəyişməli. 0 böyük bərabərdir x, yəni x kiçik bərabərdir 0-dan. Bu nə deməkdir? Mənfi sonsuzluğun 0-a və 0-ın özü də daxil olmaq şərti ilə. Növbəti gözəllik, vətəri kəsən diametr. Bir dənə çevrə çəkək. Bir dənə vətər çəkirik. Bir dənə də bu şəkildə diametr çəkirik. Vətəri kəsən diametr, onun uzunluqları, yəni buradan bura 3-dür. Yəni bu hissə 3-dür. Bu hissəmiz isə 6-dır. Yəni, buradan bura 6, buradan bura 3. Düzdür. Bərabər olan parçalı bölük. Çevrən mərkəzindən vətərə qədər olan məsafə 1,5. Çevrən mərkəzi buranı qəbul edək. Yəni, bu hissə 1 tam 10-da 5-dir. Yazıram, 1 tam 10-da 5. Perpendikulyardır. Olarsa, vətərlə diametr arasındakı qalan bucağı. Yəni, buranı istəyir bizdən. Buranı da belə qırmızılayaq ki, yəni bu hissəni istəyir. Demək, burada nədir söhbət? Bunun hamısı 9-dur. Əgər mərkəzdən vətərə perpendikulyar qaldırılırsa, 9-u yarıya bölür nə olmalıdır? 4,5 ilə bu yanda 4,5 olmalıdır. 4,5 olmaz, 3 bu yansa bu hissə nə olacaq? 1,5. Baxıram ki, burada bunu kəsif qırağa götürəm. Bir dənə belə bir şey yaranıb. 1,5, 1,5, düz bucaqlı üst bucaq yaranıb. Bərabər yanlı olduğuna görə buralar neçə dərəcə olacaq? 45-45. Deməli, buradakı bucağımız neçə dərəcə olacaq? 45, burada 45. Bizdən soruşulan bu da 45 dərəcə. Növbəti suala keçirik. A ədədi B-nin bölənidir. Əkob AB. Əgər A ədədi B-nin bölənidirsə, Əkob AB deyirsə B-ni götürürük.
B çıxaq. Əbu Babi deyirsə A-nı götürürük. Elə B çıxaq. Nə, səbəbi nədir onun? Əkob. A, B yazıram bura. Əgər A ədədi B-nin böləni olarsa, biri 2-dir, biri 4. Bu ikisinin əkobu 4 olacaq, yəni B olacaq yazdım. Əbob isə bunlardan beləcə nə olacaq? 2, yəni A olacaq, onu da yazdım. İfadəsinin ən kiçik qiymətində. Burada küsənləri barışdırırıq. Yəni bu ikisi küsüfdür, yazıram. 9x kvadrat çıxaq 6x. Üstə gələk, y kvadrat çıxaq 2y plus 19. Sonra nə qayırıq? Baxıram ki, buna bax, müxtəsərə oxşuyur bu. Bura da oxşuyur. Bu nə n kvadrat? 3-ün yazıram 3x. Çıxaq. Bura nə qoyum ki, vuranda 6 eləsin? O da təbii ki, 1-dir kvadratı. Və bunu ürəyimizdə açırıq. 3x kvadrat, 9x kvadrat çıxaq. 2ab, 6x plus 1. Plus 1 yaranır. Özümdən minus 1 qoyuram. Plus. Bu isə yenə müxtəsər mahsuldur. Y minus 1-in kvadratı. Bunu da xəyalımızda açsaq. Y kvadrat çıxaq. 2ab, yəni 2y plus 1 varsa. Bir dənə də minus 1 yazıram. Üstə gələk 19. Bərabərdir. Biraz da göstərləşdirək. 3x minus 1-in kvadratı. Üstə gələk y minus 1-in kvadratı. Bu mənfi 1 ilə bu mənfi 1 bu 19-dan çıxanda qalır plus 17. İndi bu ifadənin ən kiçik qiymətini tap deyəndə bura 0 olur. 3-də 1 qoyanda getdi. Bura da 1 qoyanda 0 olur. Ən kiçik qiyməti neçə olacaq? 17. Bu düz bucaqlı zaman BC kateti 5-dir. Yəni bura 5-dir. Olarsa CB plus AB. Deməli burada vektorların istiqamətində AB-dir. Yəni istiqaməti belə qoyuruq. AC-dir. Buradan da istiqaməti bu şəkildə çəkirik. AC olsun. Biz bilirik ki, vektorların toplanma qaydasından bu ikisinin cəmi bizə buranı verir. Yəni mən bu ikisinin cəminin yerinə BC, yəni 5 yaza bilərəm, düzdürmü? Sonra deyir CB. CB isə bunun əksidir. Yəni əksi olduğuna görə 5-in əksi nədir? Mənfi 5. Ona görə belə olur. Mənfi 5, buraq 5. Burada neçə eləyəcək? Mənfi 25. A nöqtəsini 2 kəsən müstəvinin hər birinə qədər 2 kəsən müstəvi çəkirik. Burada A nöqtəsini qeyd edirik. Onun hər birinə, A nöqtəsində hər birinə qədər məsafələr 7-dir. Yəni burada 7-dir, burada 7-dir. Müstəvilərin kəsişmə xəttinə qədər olan məsafə 14-dir. Yəni buradan sən deyir belə çəksən, bura 14-dir. Bu müstəvilər arasındakı bucağı tapın. Yəni bu bucağın hamısını istəyir bizdən. Düzdürmü? Baxıram ki, burada bu perpendikulyardır. Bura neçə dərəcəymiş ki, qarşısındakı katet hipotenuzun yarısıdır. Təbii ki, bura 30 dərəcəymiş. Elə bunu götürüb qıraqdan belə çəkəsi olsaq. Baxın. Elə bura 7-dir, bura 14-dür. Bura da perpendikulyar. Bura neçə dərəcə olacaq? 30 dərəcə. 30 dərəcə qarşısındakı katet hipotenuzun yarısı. Bu beləcə yer 30-sa burada 30 olacaq. Hamısı neçə olacaq? 30-un üstünə 30 gələndə 60 dərəcə. X-in hansı qiymətində bu kəsrin mənası yoxdur? Kəsrin mənası olmaması üçün məxrəci 0-a bərabər eləyir. 3x minus 2 bərabərdir 0. 3x bərabərdir 2-yə. X də bərabərdir 3-də 2-yə. Niyə? Çünki kəsrin məxrəci 0 ola bilməz. Onda mənası olmur. Funksiyanın ən kiçik müsbət dövrünü tapın. Biz bilirik ki, kosinusda, sinusda tək dərəcə, tək dərəcədən, yəni təkdə, n tək olarsa bu şəkildə olur. T bərabərdir, periodu 2pi böl k olur. K isə x-in qabağında duran. Birinci kosinusu tapalım. Yazıram 2pi böl k, buradakını götürəm. 2pi böl 3. 3 yuxarı solidə vuracaq, 2pi-lər gedəcək, elədimi? 3. İkinci addımda katangensdə, tangensdə, təkdə, cütdə də kosinus, tangens, katangens, sinus, kosinus. Bunlarda yəni fərqi yoxdur cütdə. Başa düşdünüz? Cütdə də, tangensdə, katangensdə, təkdə də, cütdə də elə nədir? Təkdə də, cütdə də müsbət dövrü T bərabərdir pi böl k-dır. Tangens və katangensdə. Sinusla kosinusda cütdə də yenə budur. Burada da yenə yazıram 2 pi böl k. Burada x-in qabanda duran bu hissədir. Pi böl 8. Pi-lər getdi, 8 qalxdı yuxarı. Sonuncuda deyir ki, ən kiçik müsbət dövrü, yəni əkob, 3-dən 8 tapılır. 3-dən 8-in əkobu neçə olacaq?
24. Bu da dinamikanın sonuna çatdıq. Diqqətli olun. B variantını özünüz eləməyə çalışın. Miqə düşə bilər, bloka düşə bilər, buraxılışa düşə bilər bu suallar. Diqqətinizə görə minnətdaram. Bəyənib və bəyənməməyi unutmayın. Təşəkkür edirəm.